Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Avropa Şurası Parlament Assambleyasının qış sessiyasında Danimarkadan olan deputat Michael Astrup Jensenin hazırladığı hesabat əsasında Aşpa Monitoring Prosedurunun 2020-ci il üzrə tərəqqi hesabatı adlı qətnamə qəbul edilib. Sənəddə monitoring altında olan ölkələrin əldə etdiyi tərəqqi alqışlanır, Azərbaycan daxil olmaqla bəzi ölkələrdə problemlərin qalmasında narahatlıq ifadə olunur və tövsiyələr irəli sürülür. Qətnamənin 11-ci bəndində Dağlıq Qarabağ münaqişəsi ilə qədər bütün tərəflər siyasi dialoga mani olan qızışdırıcı retorikadan çəkinməyə, Ermənistan və Azərbaycanın 9 noyabr üç tərəfli bəyanatının humanitar məsələlərlə bağlı müddialarını ən qısa müddətdə həyata keçirməyə, bütün tərəfləri dərhal hərbi əsirlərin və cəsədlərin mübadiləsini həyata keçirməyə, mədəni irsə hörmət etməyə çağırılır. Sənəddə insan haqları məsələlərinə də toxunulur. Ötən ilin aprelində Real Partiyasının sədri İlqar Məmmədov və hüquq müdafiəçisi Rəsul Cəfərovə bəraət verilməsi alqışlansa da, bunun Avropa İnsan Haqları Məhkəməsi qərarının icrası üçün qoyulmuş zaman çərçivəsində həyata keçirməməsindən təəssüf bildirilir. Sənəddə Azərbaycanda hökumətin oponentlərinə iri miqyaslı repressiyaların internetə çıxış daxil olmaqla ifadə azadlığına məhdudiyyətlərin, məhkəmənin müstəqil olmamasının, pluralizmin yoxluğunun, hüququn aliliyi və insan haqlarının pozulmasının sərbəst toplaşma, birləşmə və din azadlığına məhdudiyyətlərin qaldığı qeyd edilir. Aşpa monitoring altında olan ölkələri Avropa Şurası qarşısında götürdükləri öhdəlikləri yerinə yetirməyə çağırır. Azərbaycan 2020-ci il üçün korrupsiyanın qavranması indeksində 180 mümkün yerdən 129-cu yeri tutub. Bu, Beynəlxalq Transpress International Təşkilatının yanvarın 28-də yaydığı məlumatda qeyd olunub. Təşkilatın hesabatından göründüyü qədər Azərbaycan 2019-cu illə müqayisədə 100 baldan 30 bal yığaraq nəticəni pisləşdirib. Azərbaycan öz yerini Rusiya, Qabon, Malavi və Mali ilə bölüşür. 30 vahidlik indeks korrupsiyanın qavrayış səviyyəsinin çox yüksək olduğunu göstərir. Hesabatı tərtib edənlər qeyd edirlər ki, ölkədəki vəziyyətdə COVID-19 pandemiyası güclü təsir göstərib. Hökumət isə korrupsiyaya qarşı effektiv mübarizə üçün kifayət qədər səy göstərməyib. İmumilikdə isə Şərqi Avropa və Mərkəzi Asiya regionunda müsbət dinamika göstərən liderlər Gürcüstan, Ermənistan və Belarusdur. Özbəkistan, Tacikistan və Türkmənistan isə geridə qalanlar sırasına düşüb. Pandemiya təəssüf ki, korrupsiyaya məruz qalmış hökumətlər üçün əlverişli dövrdür deyə hesabat müəllifləri qeyd ediblər. 2020-ci ildə araşdırma aparılan ölkələrin 3-də 2-si 100 baldan zəruri minimum 50 balı yığa bilməyib. 100 bal tam təmizlik deməkdir. Demək olar ki, dünya ölkələrinin 3-də 2-si korrupsiyaya məruz qalıb, həm də siyahının yuxarı hissəsində olan bəzi dövlətlər aşağıda olan ölkələrdə korrupsiyanı mümkün edirlər, deyə Transpress International-ın direktoru qeyd edib. Onun sözlərinə görə, korrupsiyanın ən səciyyəvi təzahürləri əvvəlki kimi rüşvət, mənimsəmə və qohumbazlıqdır. Təşkilatın ekspertləri Danimarka və Yeni Zelandiyanı əhalinin qavrayışında ən az korrupsiyaya uğramış ölkələr hesab edirlər. Onların ardınca Finlandiya, Singapur, İsveç və İsveçrə gəlir. Almaniya 80 balla 9-cu yerdədir. Siyahının ən aşağısında Somali və Cənubi Sudan yerləşib. Müdafiə Nazirinin birinci müavini Silahlı Qüvvələrin Baş Qərərgah rəisi general-polkovnik Nəcməddin Sadıqov tutduğu vəzifədən azad olunub. Bu barədə Müdafiə Nazirinin mətbuat xidmətinin rəisi polkovnik Vaqif Dərgahlı məlumat verib. Onun sözlərinə görə Nəcməddin Sadıqov artıq bir neçə müddətdir ki, vəzifəsindən çıxarılıb. Məlumatlara görə Nəcməddin Sadıqovun səhhətində ciddi problemlər yaranıb və müalicə üçün Rusiyanın paytaxtı Moskvaya aparılıb. Xatırladaq ki, Nəcməddin Sadıqov 1956
1996-cı ildə anadan olub. O, 2 noyabr 1993-cü ildə Müdafiə Nazirinin birinci müavini Azərbaycan Respublikası Silahlı Qüvvələrinin baş qərərgah rəisi vəzifəsinə təyin edilib. 2020-ci ilin oktyabr ayında isə Nəcmiyyətin Sadıqovun adı Müdafiə Nazirliyinin rəsmi saytının rəhbər şəxsləri bölməsindən çıxarılıb. Bu arada Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin üzvü Elman Məmmədov Müdafiə Nazirinin keçmiş birinci müavini Silahlı Qüvvələrin Baş Qərərgah rəisi Nəcmiyyətin Sadıqovun vəzifədən azad olunmasına münasibət bildirib. O deyib ki, uzun illərdir Nəcmiyyətin Sadıqov haqqında çox şübhəli, müəmmalı, xoşa gəlməz fikirlər daim mətbuatın gündəmində olub. Stat. 44 günlük vətən müharibəsi dövründə də Nəcmiyyətin Sadıqov sanki yoxa çıxdı, onun haqqında heç bir məlumat olmadı. Müharibədə iştirak edirmi, etmirmi bu barədə bir məlumat gözə dəymədi. Statın sonu. Deputat deyib ki, keçən illər ərzində Nəcmiyyətin Sadıqovun xəyanətkar olması barədə məlumatlar oxuyub. Onun sözlərinə görə Nəcmiyyətin Sadıqov haqqında şübhələr, yazılanlar təsdiqini tapdı. Təsdiq olundu ki, Nəcmiyyətin Sadıqov tutduğu vəzifənin öhdəsindən layiqincə gəlməyib və vəzifəsinə uyğun olmayıb. Buna görə də işindən azad edilib. Tərtar rayonunun işğaldan azad olunmuş ərazisində traktor minaya düşüb. Minaya düşən traktor sürücüsü Seydimli kənd sakini Elgün Ələkbərov əlindən və başından yaralanıb. Elgün Ələkbərovun sözlərinə görə hadisə iş prosesi zamanı baş verib. Stat. Həmin vaxtda traktorla işləyirdim, birdən partlayış baş verdi. Traktoru qara tüstü bürüdü, özümü traktordan kənara atdım. İlk öncə əlimi və ayaqlarımı yoxladım, gördüm ciddi yaram yoxdur, amma əlim, üzüm qan içindədir. Əlimi başıma vuranda isə gördüm ki, başım və üzümdən yaralanmışam. Ayağa qalxıb, yaxınlıqdakı sahəyə getdim. Orada işləyən aqronom məni xəstəxanaya çatdırdı. Elgün Ələkbərov Bərdədə Mərkəzi rayon xəstəxanaya yerləşdirilib. Xəstəxanadan verilən məlumata görə Elgünün vəziyyəti qənaət bəxşdir. Ümumdünya Səhiyyə Təşkilatı 1999-cu ildə Malayziyada təsbit edilən Nipah və ya Nev virusunun səbəb ola biləcəyi bir pandemiya ehtimalı barədə xəbərdarlıq edib. Virusun çox tez yayılması səbəbindən Nevdən ölənlər 40-75% ola bilər. Xəstəlik asimptomatik ola bilər və ya ölümcül ensefalitə səbəb ola bilər. Bunun üçün hələ heç bir müalicə icad edilməyib. Nipah virusu adını alan Nipah çayında yaşayan donuz fermerləri arasında tapılıb. Onun vəhşi təbiətdəki daşıyıcıları Cənubi Çin, Cənub-Şərqi Asiya, Gvineya və Avstraliyada geniş yayılmış yarasalar sırasından meyvə yiyən uçan tülkülərdir. Alimlər insanların xəstə donuzlarla təmasdan sonra həmçinin yoluxmuş meyvə yarasalarının ifraz etdiyi meyvələri yeməsi nəticəsində yoluxduqlarını tapıblar. Nivin qarşısını almaq üçün üst uçan tülkülərin xurma və digər təzə qidalara çıxışının azaldılmasını tövsiyə edir. Təzə götürülmüş xurma suyu qaynadılmalı və istehlakdan əvvəl meyvələr yuyulmalı və soyulmalıdır. Virusun şəxsdən insana keçmə riskini azaltmaq baxımından üst nivə yoluxmuş insanlarla fiziki təmasdan çəkinməyi, mütəmadi olaraq əlləri yumağı və şəxsi qoruyucu vasitələrdən istifadə etməyi tövsiyə edir. Gürcüstanda qanunverici orqanın binasının qarşısında aksiya keçirilib. Gürcüstan kütləvi informasiya vasitələri xəbər verir ki, qeyri-hökumət təşkilatlarının nümayəndələri və gənclər ölkədə koronavirus səbəbi ilə tətbiq olunan məhdudiyyətlərin qaldırılmasını və ictimai nəqliyyatın bərpa edilməsini tələb edirlər. Etirazçılar bəyan edib ki, məhdudiyyətləri tətbiq edən məmurlar özləri bahalı maşınlarında gəzirlər və tək nəqliyyat vasitəsi olaraq taksi ilə qalan insanları görmür və eşitmirlər. Ciplərdən insanları görə bilməzsiniz, ölkədəki mühitin açılması gərəkdir deyə aksiya iştirakçıları bildiriblər. Həbs olunmuş rusiyalı müxalifətçi Aleksey Navalnin qardaşı Oleq Navalnin saxlanılıb. Navalnin qardaşı ilə yanaşı vəkili Lyubov Sabol və həkimi Anastasiya Vasilyeva da saxlanılıb. Onlar 2 sutqalıq inzibati həbs olunublar. Bu arada rusiyalı müxalifətçi hakim qarşısına çıxarılıb. Navalnin saxlandığı matros tənhalığı kamerasından 30 günlük həbsi ilə bağlı şikayətlərə baxılacaq məhkəməyə onlayn formada qoşulub. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.